DTX Biləsuvar İcra Hakimiyyətinin binasına girdi. Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlı dəstələri bu dəqiqələrdə Biləsuvar rayonu İcra Hakimiyyətinin binasında xüsusi əməliyyat keçirir. Reaksiya TV xəbər verir ki, artıq İcra Hakimiyyətinin binasına giriş qadağan edilib. Qeyd edək ki, Mahir Quliyev 2011-ci ildə Biləsuvar rayonu İcra Hakimiyyətinin başçısı vəzifəsinə təyin edilib. Artıq icra başçısı və bir neçə mavini saxlanılaraq Bakıya gətirilib.